Salam, hər vaxtınız xeyir olsun. Maraqlı rubrikasında yenidən üzə. Bu dəfə sizə dünyada baş verən yeni işlərdən danışacaq. Rubrikamızın əsas məqsədi maarifləndirməkdir. Hər ölkənin hərbi gücü dedikdə, ilk olaraq ağla hərbi hava qüvvələri gəlir. Hərbi hava qüvvələrinin təşkilində pilotlar və qırıcı təyyarələrin xüsusi rolu var. Qırıcı təyyarələr döyüşü həll edən əsas vasitədir. Amma qırıcı təyyarələr üçün də qorxulu hadisələr mövcuddur. Bunlardan ən çox gözlənilməz zərbələrdir. Gözlənilməz zərbələrdən başqa qırıcı təyyarələr üçün daha bir qorxu isə eyni gücə və eyni silaha malik digər təyyarənin onun arxa tərəfinə keçməsidir. Bu isə pilotlar arasında qorxulu yuxu hesab olunur. Amma artıq pilotların qorxulu yuxusu da tarixə çevrilir. Bəs necə çevrilir? Bu necə mümkün oldu? Suallarına cavab tapmaq istəyirsinizsə, bizi izləyin. İsrailin Rəfa şirkəti yeni Piton 5 adlı raketini təqdim edib. Hava-hava sinifindən olan bu raketin unikallığı daşıyıcısından arxada olan hədəfləri vura bilmək özəlliyidir. Məsələn, təyyarə geri dönmədən onu izləyən digər təyyarəni vura bilər. Bu, hərbi pilotlar üçün inqilabi bir addımdır. Təsəvvür edin, arxanızca gələn qırıcını vurmaq üçün daha manevr etməyə, onu qarşınıza almağa və yaxud onun arxasına keçib atəş açmağa ehtiyac qalmayacaq. Bir düymə ilə raket arxadakı hədəfi vuracaq. Qeyd edək ki, qırıcı təyyarələr indiyədək arxalarındakı təyyarəni heç vaxt vura bilməyiblər. Məlumatımız sizin üçün maraqlı olduqsa, kanalımıza abunə olmağı və like etməyi unutmayın. Salamat qalın.